Prezident İlham Əliyevin rəsmi Facebook səhifəsində Novruz bayramı münasibəti ilə təbrik yerləşdirilib. Birinci vitse prezident Mehriban Əliyeva da rəsmi Instagram hesabında Novruz bayramı münasibəti ilə Azərbaycan xalqını təbrik edib. Novruz bayramı münasibəti ilə ünvanladığınız sevgi dolu səmimi təbriklərinizə, xoş arzularınıza görə hər birinizə dərin minnətdarlığımı bildirirəm. Bütün xalqımızı bayram münasibəti ilə səmimi qəlbdən təbrik edir, hamıya möhkəm can sağlığı, xoşbəxtlik, bayram əhval-ruhiyyəsi arzulayıram deyə Mehriban Əliyeva vurğulayıb.